Beyləqanda ağır yol qəzası baş verib. APTV-nin Qarabağ bürosu xəbər verir ki, hadisə rayonun 1-ci Aşıqlı kəndi ərazisində qeydə alınıb. Belə ki, Namazəliyev Rövşən Bəyləroğlunun idarə etdiyi Mercedes markalı mini avtomobili Beyləqan şəhəri istiqamətində hərəkətdə olarkən idarəetməni itirərək yol kənarına aşıb. Hadisə nəticəsində sərnişin Məmmədov Nizami Zahidoğlu həyatını itirib. Sürücü və digər sərnişin Məmmədov Hafiz Atamoğlanoğlu isə ağır xəsarət alıb. Hər iki yaralı Beyləqan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Təbibdən sorğumuza cavab olaraq bildirildi ki, 6 dekabr 2025-ci il tarixdə saat 19:00 radələrində Beyləqan rayonunda avtoqəza hadisəsi səbəbilə 2 nəfər kişi Beyləqan rayon mərkəzi xəstəxanasına hospitalizasiya olunub. 1968-ci il təvəllüdlü və 1972-ci il təvəllüdlü şəxslərdə kəllə beyin travması, komatoz vəziyyət diaqnozu təyin olunub. Xəsarət alan şəxslərin müalicəsi Beyləqan rayon mərkəzi xəstəxanasında davam etdirilir. Onların vəziyyətləri ağır olaraq qiymətləndirilir. Hadisə nəticəsində bir nəfərin həkimə qədər ölüm faktı qeydə alınıb. Faktla bağlı Beyləqan rayon polis şöbəsində araşdırma aparılır. Elgün Gəncimsoy, Fəxri Məmmədov, APTV.